Qurban bayramına artıq 4 gündən də az vaxt qalıb. Qurban kəsmək niyyətində olanlar bəlkə də seçimlərini ediblər. Daha doğrusu, büdcələrinə uyğun qurbanlıq almaq istəyənlər fikirlərini dəqiqləşdiriblər. Aranızda hələ də niyyətini qəsirləşdirməyənlər varsa, qiymətləri öyrənmişik. Əməkdaşımız Gündüz Vaqif oğlu bugün satış məntəqələrindən birində olub. Allahın xeyri. Binəqədi rayonunda qurbanlıq heyvanların satış məntəqəsindəyik. Bazarda hər çəkidə heyvana rast gəlmək olur. Yəni alıcılara hər çəkidə heyvan təklif olunur. Qiymətlərə gəlincə bu heyvanın çəkisinə görə dəyişir. Ortalama hesabla 6 manat 50 qəpikdən heyvanı diri çəkidə alıcılara təqdim edirlər. 12 manat ət var, 11 manat var, 10 manat var. Çəki artdıqca qiymət aşağı düşür. Çəkisi nə qədər çox olsa, qiyməti bir o qədər aşağı düşür. Çəki çox olduqca qiymət aşağı düşür. Ortalama hesabla... 13 manat. Ortalama hesabla ətin kilo 13 manat. Təmiz ətin kilosu 13 manat. Təmiz ətin kilo 13 manatdır belə. Neçə kilodur indi? 37 kilo. 37 kilo. 37 kilo. İndi bunun ətini neçədən satırsınız belə? Bunun ətini 13 manatdan kəsbətin verir. Yarısı belə də təmiz 16 kilo, 18 kilo ət var. Qoyuruq tərəziyə, bax bu dəqiqə bu heyvan 237 manat pul çıxardım. Necədir vəziyyət? Bayram öncəsi satışda bir aktivlik varmı? Gəlirlər mi? Min şükür, min şükür. Yaxşıdır, Allah bərəkət versin. Bu illəri illərə baxan da ucuzluqdır, maşallah. Sifarişimiz çoxdur. Yəni bu bazardan nə gözləyirsiniz? Bu bayram nə qədər heyvan satmaq planlaşdırırsınız? Bizdə haradasa 80-100 dənə. Əsasən neçə kiloluq heyvanlar daha çox satırsınız? 12 kilo. 12 kiloya çox meyillidir insanlar. Qiymətlərdən alıcılar da razıdır. Üstəlik seçim də çox olduğu üçün hər kəs öz büdcəsinə uyğun qurbanlıq ala bilir. Yəni almağa gəlmisiniz, cibinizin puluna uyğun heyvan var bazarda? Əlbəttə var, nə yoxdur ki, hər qiymət heyvan vardır, kim istəyir alsın da. Neçə kiloluq almağı planlaşdırırsınız? Nə olacaq, 20 kilo. Bəzi alıcılar deyir ki, heyvan qoyun buynuzlu olsun, biraz görkəmli olsun, siz necə? Yox, qurbanlığın atributları var da, heyvanın hamısı buynuzlu olmur axı. Ürək işlədiyin üçün buynuzlu olsun, gələk vaxtında seçəcəm buynuzlu ola. Amma olmasa da belə, gözü kör olmasın, qulağı deyək ki, kəsilməsin də, belə bu baxımdan sağlamlığı önəmlidir. İyulun 9-u və 10-unda qeyd olunacaq Qurban Bayramı günlərində yalnız Qida Təhlükəsizliyi Agentliyinin təyin etdiyi yerlərdə heyvan satışı və kəsim həyata keçirilə biləcək. Ölkə üzrə 134 ünvanda belə məntəqələr fəaliyyət göstərəcək. Ünvanlar agentliyin rəsmi səhifəsində yerləşdirilib. Bir sıra rayonlarda Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmaqla səyyar, çadır tipli kəsim məntəqələri quraşdırılacaq və bu məntəqələrdə də qurbanlıq heyvanlar baytarlıq nəzarətindən keçməklə, sanitar-gigiyenik tələblər gözlənilməklə kəsilərək sifarişçilərə heyvan cəmdəkləri təqdim olunacaq. Bu ildə qurbanlıq heyvanları onlayn şəkildə də sifariş vermək olacaq. Vətəndaşlar qurbanlıq.kənddən.az elektron portala daxil olmaqla sifarişlərini verə bilərlər. İstehlakçılar aldıqları məhsulun keyfiyyətindən razı qalmasa, Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə zəng edib məlumat verə bilərlər. Gündüz Vaqifoğlu, Röyal Muğanoğlu, ARB Xəbər.